Həftənin nəticələrini götür-qoy etmək istəyənləri bu sualların üzərində birlikdə düşünməyə dəvət eləyirik. İlham Əliyev Ermənistanın Brüssel-dəki razılaşmaları necə pozmasını, niyə detallı şəkildə məs Litva prezidentinə danışdı? Paşinyan KMT sülh məramlılarını həqiqətən də Ermənistan'a çağırmaq istəyibmi? İstəyibsə niyə Putin razılaşmayıb, istəmiyibsə Ödüşdə mediaсында bu feyki yaymaqda məqsəd nədir? Türkiyə və Macaristanın kollektiv qərbin kollektiv oyununu pozmalarına səbəb nədir və bu nə ilə qutara bilər? Bu həftə Litvanın prezidenti Gitanas Nausėda'nın Azərbaycan və Ermənistan səfərinin iki əsas qatı vardı: iqtisadi və geosiyasi. Geo-siyasi baxımdan hiss olunurdu ki, Nausiya da Avropa Birliyinə Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması yönündə başlattığı prosesin davam etməsi imkanlarını öyrənməyə gəlmişdi. Yaxın günlərdə də Azərbaycan və Ermənistan rəhbərlərinin Brüsseldə növbəti görüşü də planlaşdırılıb və həmin görüş qabağı belə dəqiqləşdirmə vacib idi. Bu missiyanın Məxs Litva liderinə təhsilməsi də təsadüfi deyil. Həmin ölkə Ermənistanla Ana nəvə olaraq yaxın münasibətlərə malikdir cənab. Nausedağın İrəvanda xatırlatdığı kimi Ermənistanın müstəqilliyini ilk tanıyan dövlətdir. Hərçənd mən burada bir olmayan sözünü əladə eləyib, deyərdim ki, Litva Ermənistanın olmayan müstəqilliyini tanıyan ilk dövlətdir. Dildə deməsə də sözsüz git anası Nauseda özü də bunu əla bilir. Çünki əks təqdirdə, yəni Edmənistan həqiqətən müstəqil dövlət olsaydı, Avropa Birliyinin çətiri altında başladılan və elə özləri də faydalı olan normallaşma prosesini pozmazdı. Qitanas Nauseda anında səfəri daha çox iqtisadi məsələlər ilə bağlı olardı. Bunun necə baş verməsinin detallarını dövlət başçımız İlham Əliyev ətraflı şəkildə belə izah etdi. Avropa İttifaqı Şurasının prezidenti cənab Şarl Əlmişelin təşəbbüsü ilə aprelin 6-sında Brüsseldə keçirilmiş görüş zamanı razılaşdırılmışdır ki, aprelin sonuna qədər hər iki tərəf işçi qrup yaradacaq və onlar artıq öz fəaliyyətinə başlayacaqlar. Azərbaycan işçi qrupu vaxtında yaratmışdır və nümayəndə heyətini əvəz etməyə hazır idi. Bu erməni tərəfi ilə razılaşdırılmışdır. Yeri gəlmişcən sərhədlə bağlı ilk görüşün keçirilməsini təklif edən Ermənistanın xarici işlər nazirli olmuşdur. Azərbaycan həmin təklifi qəbul etmişdir və biz nümayəndə heyətini göndərməyə hazır idik. Lakin sonuncu gün, aprelin 29-da Ermənistan artıq razılaşdırılmış görüşü ləğv etdi. Bu çox məyus edici məsələdir. Göründüyü kimi Ermənistan nə qədər qeyri-ciddi dövlət, daha doğrusu qeyri-ciddi, qeyri-dövlət olduğunu nümayiş etdirməkdən görülmür. Onun baş naziri gedib Brüsseldə Azərbaycan prezidenti ilə görüşə çatılır, danışır, razılaşır, amma sonra dediyi sözü həyata keçirməyə cürətli çatmır. Sual çıxır, iradəsi özündə olmayan, nöqtəsi başqasının əlində olan belə bir ölkə ilə ümumiyyətlə hansısa danışıqlar aparmağın, razılığa gəlməyin mənası varmı? Axı onsuz da həmin razılaşmaları icra etməyə hünəri çatmayacaq. Bu sözlərin Məhs Avropa Birliyinin təmsilçisi kimi bölgeyə gələn Litva prezidentinə deyilməsi Ermənistanın necə bir dövlət olduğunu, daha doğrusu dövlət ola bilmədiyini qəribə izah etməyə baxımından da önəmlidir. Daha məyusedicisi isə yenə də Ermənistanın ilkin təklifdən irəli gələrək 7-11 may tarixlərində sərhəddə yeni görüşün keçirilməsi təklifimizdən də Ermənistanın imtina etməsi oldu. Beləliklə, indiyədək biz Ermənistandan hər hansı yeni tarixlər gözləyirik ki, işə başlayaq. Çünki bu cür məsuliyyətsiz mövqe əlbəttə ki, narahatlıq doğurur. Azərbaycan hər zaman öhdəliklərinə sadiq olub. Aprelin sonuna qədər görüşə hazır olduğumuzla bağlı Avropa İttifaqı Şurasının prezidentinin iştiraki ilə söz vermişdiksə, biz buna sadiq idik. Lakin biz eyni məsuliyyəti Ermənistan tərəfindən də görməliyik. Başqa sözlə bizdə müəyyən nişbinlik olsa belə, Ermənistan hökumətinin bu cür manevləri və çox qəlibə addımları əslində yaranan müəyyən etimadı pozur. Həqiqətən çox biabırdçı bir vəziyyətdir. Sual olunur ki, əgər həmin iki tərəfli görüşlər Ermənistanın ziyanına idisə, niyə bu Rüsseldə onların təşkilinə razılıq vermişdi? Yox, əgər hər iki tərəfə faydası varsa, niyə Yerevan dediyi sözü axıra qədər həyata keçirməyə üzdat etmir. Növbəti dəfə sübut olundu ki, Ermənistan adlanan ərazinin dövlət kimi formalaşmağına hələ çox var. Şarl Mişelin Paşinyanla görüşmək üçün səf etdiyi və edəcəyi vaxt sadəcə heyftir. WhatsApp-et oradan qaydandandan sonra yalnız Qarabağ məsələsində bizdən plankanı aşağı salmağımızı gözləyirlər deməyəndən başqa əlindən heçnə gəlmədi. Ardınca Moskvanın barmağının işarəsi ilə geriyə addımlamağa başladı. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Moskvada keçirilən yubiley sammiti əsnasında isə Rusiya mediasında çox maraqlı bir xəbər yayıldı. Paşinyan Putindən xahiş edibmiş ki, daxildəki mümkün iqtidaşlardan qorunmaq üçün yanvar ayında Qazaxıstanda olduğu kimi KTMT sülh məramlarının Ermənistan'a da yeridilməsinə razılıq versin. Məlumatə görə o sammitdən qabaq bu haqqda sorğu göndərib, görüş zamanı isə xahişini şifahi şəkildə də təkrarlayıb. Məlumatın özündə bir absürdlük var. Amma maraqlı olan da elə budur. Çünki hər kəs aydındır ki, Ermənistandakı mitinqlərin arxasında Rusiyanın dirijor çubuğu gizlənib. Elə isə Paşinyanın Putindən aksiyaların yatırılmasında kömək istəməsi, Səndən yar, sənə yar şikayətin var mahnısının siyasi remeyqindən başqa bir şey olmayacaqdı. Halbuki Rusiya hakimiyyətinə yaxın Telegram kanalları və saytlar məhz bunu iddia edirdilər. Güya Paşinyan deyibmiş ki, Ermənistan daxilində onun hakimiyyətini təhdid edən hansısa qüvvə baş qaldırır. Reallıq budur ki, Ermənistandakı mitinqlərə iqtisac demək hələ mümkün deyil. Onlar təxribat mərhələsinə keçməyib. Polis isə vəziyyətə nəzarət etməyi bacarır. Əsas sual başqadır. Əgər Paşinyan Rusiyanın oyun qaydalarını qəbul edibsə, aprelin əvvəlində Brüssel'dən qaydandandan sonra səsləndirdiyi açıqlamalardan geri durubsa, onda mitinqlər niyə hələ də davam edirlər? Cavab sadədir. Paşinyanın Brüssel'də mayın 22-sində keçiriləcək növbəti görüşə yola salmaq üçün Bu üçtərəfli görüş aprelin 6-sında keçirilmiş danışıqların davamı olacaq. Paşinyan ora ölkəsində xaricdən idarə olunan etiraz dalğası və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülhməramlı kontingentinin yeridilməsi eyyamının fonunda gedir. Etirazların sonrakı ağibəti də güman ki, məs Brüssel'dən gələn xəbərlərdən asıl olacaq. Əgər mitinqlərin pərdə arxası təşkilatçılarına qənaət etməyə məlumatlar yayılarsa, bu erməni küçəsində aqressiyanın artması və sonda təxribət dalğasına çevrilməsi ilə də nəticələnə bilər. 3 həftədir davam edən etirazların fonunda Moskvadan qayıdıb nəfəsini dərərək Brüsselə yollanan paşinyandan nə gözləmək olar? Burası böyük bir sualdır. Çünki özünün niyyətindən asılı olmayaraq o açıq-aşkar həm daxildən, həm də xaricdən ciddi təzyiq altındadır. İrəvandaqı aksiyalar isə praktik olaraq 3 həftədir ki, eyni şəkildə, eyni həcmdə davam edir. Nə artır, nə də azalır. Normalda adətən belə olmur. İndiyə qədər iştirakçılar da, təşkilatçılar da psixoloji olaraq yorulmalı, bezməlidilər. Axı eyni şeyi nə qədər təkrar-təkrar deyib eşitmək olar? bəla olmaması, kütləviliyin praktik olaraq eyni səviyyədə saxlanılması, aksiyaların ustalıqla kənardan təşkil edildiyinə və maliyyələndirildiyinə işarədir. Ona görə 22 may görüşündən sonra mitinqlərin dinamikasını müşahidə etmək daha maraqlı olacaq. İndi bütün bunlardan sonra Paşinyan yenidən kürsüyə gəlib. Mənə çox maraqlıdır. Məsələn, Charles Michel <laughs> sözü ça ki, Monsieur Paşinyan Aferin əvəlində əldə etdiyimiz razlaşmaların icrası nə yerdə qaldı? Həmin istiqamətdə hansı praktika addımlar atdınız? Onda paşinyan nə deyəcək? Yəqin ki, əlinə bir gitara, pardon, gitara alıb Beatles qrupunun məşhur Michel mahnısını oxuyacaq, çünki deyiləcək başqa bir söz yoxdur. İşə Hazırda Qərb Rusiyanın ətrafındakı regionlara müdaxilə imkanlarını məhdudlaşdırmaq üçün yollar axtarır. Ermənistan isə özü elə bütövlükdə Rusiyanın Cənubi Qafqaza müdaxilə imkanıdır. Ermənilər zaten bunun üçün vaxt ilə Qara Bağa köçürülüblər. Ermənistan dövləti bu məqsədlə yaradılıb və var. Rusiyanın Cənubi Qafqaza təsir rəçəqi rolunu oynasın deyə. Onun xəmri belə yoğdulub və hələ də forpost mahiyyətindən dəyişə bilmir. Qərb bunu nə qədər tez başa düşsə, belə qədər yaxşıdır. Çünki regionda sülh istəyən qüvvə bölgədə sülhə can atan tərəfə qeyçsiz, şərtsiz, birmənalı dəstək verməlidir. Biz Cənubi Qafqazı sülh əməkdaşlıq və qarşılıqlı fəaliyyət bölgəsi kimi görmək istəyirik. Düşünürəm ki, 2-ci Qarabağ müharibəsindən sonra bu əməkdaşlıq formatını yaratmaq üçün imkan var. Biz həmçinin Gürcüstanlı həmkarlarımızla bu barədə fikir mübadiləsi apardıq və onlar da bu seçimi çox müsbət qiymətləndirdilər. Lakin təəssüf ki, Ermənistan indiyə qədər Cənubi Qafqazda üçtərəfli qarşılıqlı fəaliyyət formatının ilkin olaraq başlanmasına həvəs göstərmir. Düşünürəm ki, imkanlar əldən verilməli deyil. Çünki indi Cənubi Qafqaz üçün sülhə, təhlükəsizliyə və sabitliyə sadiqliyi nümayiş etdirməyin vaxtıdır. Dərb dövlətləri Ermənistanı normal müstəqil ölkə kimi yanaşdıqca, Rusiya ilə bütün cəfələrdə apardıqları mübarizənin səmimiliyi cəhənnəmə, effektivliyi də zərbə altında qalacaq. Son proseslər açıq şəkildə sübut etdi ki, regionda sülhün olması üçün Rusiyanın burada təsiri məhdudlaşdırılmalıdır. Bunun yolu həmin təsirin daşıyıcısı olan İrəvana qarşı adekvat davranışın seçilməsindən keçir. Qərbin regionda sülhün möhkəmlənməsinə marağı isə Amerika Birləşmiş Ştatlarının prezidenti Joezef Baydenin 28 may Respublikanın günü münasibəti ilə Azərbaycanlı həmkarına göndərdiyi təbrik məktubundan da hiss olunurdu. İndil Cənubi Qafqazda davamlı sülhün əir olmaq üçün mühüm imkana bəsələn ümid zamanıdır. Amerika Birləşmiş Ştatları bütün Qafqaz və Transxəzər regionunun çiçəklənməsinə imkan verəcək, Azərbaycan ilə Ermənistan arasında diplomatik danışıqların intensivləşdirilməsinə və Azərbaycanın iqtisadi, nəqliyyat və insanlararası əlaqələrinin qurulmasına kömək etməyə hazırdır. Bu məktub bir tərəfdən onu göstərir ki, Ukraynadakı müharibənin yaratdığı yeni reallıqlar fonunda Amerikanın regiondakı konstruktiv tərəf kimi Azərbaycanla bağlı doğrudan da ciddi ümidləri və planları var. Paralel olaraq ikinci bir regionda da gərginlik artsa bu qlobal xaosun dərinliyini çoxalda bilər. Ona görə də Rusiyan Ukraynaya qarşı müharibə ilə beynaxalq təhlükəsizliyin əsas sütunlarını sıradan çıxarmağa çalışdığı bu qlobal qeyri-sabitlik dörəmində Amerika Birləşmiş Ştatları Azərbaycanın müstəqilliyinə və suverenliyinə öz dəstəyini bir daha təsdiq edir. Biz qarşıdan gələn illər və onilliklərdə münasibətlərimizi daha da genişləndirmək arzusundayıq. Çox təşəkkür edirik, amma digər tərəfdən əziz Mr. Biden, hörmətli ağsaqqalımız Niyyət gözəldir. Digər dostumuz Charles Michel'in təcrübəsi də sübut eləyir ki, bu gözəl niyyətin gerçəkləşməsi üçün əvvəlcə Ermənistanı dartdı bu Rusiyanın altından çıxartmaq lazımdır. Bu isə hələlik heçcür mümkün görünmədiyindən, ən azından Rusiyaya qarşı tətbiq olunan siyasətin heç olmasa bir qismi onun Cənub Qafqazda sülh çeşməsini bulandıran uzantısına da aid edilməlidir. Əgər Amerika Qadoxiyaya qarşı mübarizə üçün dünyanı səfəhdəb etməyə çalışırsa, Ukraynaya hərbi yardım kimi 44 milyard dollarlıq lend-lis qanunu imzalayır, həm də demokratiya sammiti adı verdiyi tədbirə Ermənistanı dəvət eləyisə, araba yerindən tərpməyəcək. And olsun, Şükranlıq günündə kəsilən məsum hinduşqaların saqqalına ki, heç nəyə yaramayan bu ikiyüzlü siyasətlə hazırda ortaya qoyulan niyyətin ciddiliyi və səmimiliyi eyni ağrıya sığmır. Uzun müddət ərzində mən şəxsən hər zaman Ermənistana qarşı beynəlxalq ictimaiyyət tərəfindən sanksiyaların tətbiq edilməsinə çağırırdım. Əgər sanksiyalar, özü də ciddi sanksiyalar tətbiq edilsəydi, onda ola bilsin heç müharibə olmazdı. Lakin əfəssuslar olsun ki, Ermənistan çox xüsusi münasibətdən yararlandı və beynəlxalq hüququ kobud şəkildə pozduğuna, digər ölkənin ərazisini işğal etdiyinə baxmayaraq, Ermənistana heç bir sanksiya tətbiq edilmədi. Cənab Əliyevin dediyi həmin xüsusi münasibət nəhayət ki, dəyişməlidir. Artıq zaman və yeni reallıq özü bunu diktə eləyir. Biz Azərbaycanlıların Qərbin absurd erməni sevgisini izah etməyə çalışmaq kimi bir hobbimiz var. Bunu gəh erməni lobbisi, gəh diasporu, gəh xristiyan həmrəyliyi, gə kim qardaşyanın elmi adı Musculus Gluteus Medius olan əzələlərinin ölçüsü ilə izah etməyə çalışırdı. Amma hər nədirsə də, artıq hər kəs razılaşır ki, dövr başqadır və Yeni dövür yeni yanaşmalar tələb eləyir. Biz Avropa və onun təhlükəsizlik arxitekturası üçün önəmli dövrdəyik. İndi danışdığımız zaman Ukrayna özsuverenliyini və ərazi bütövlüyünü, həmçinin qaydalara əsaslanan beynəlxalq nizamı müdafiə edir. İndi bütün mövcud praktiki vasitələrlə Ukraynanı dəstəkləmək vacibdir. Tamam, bir sözümüz yox, amma Azərbaycan da Qarabağ məsələsində beynəlxalq nizamın dəstəklənməsi və hüququn qorunması nöqteyi-nəzərindən çıxış eləyir axı. Gərəsə olmasa indi dövrün ruhunu düzgün tutaraq Ermənistanla münasibətini dəyişməlidir. Əks halda Demokratiya sammiti adı qoyulan tədbirə Rusiyanın altından çıxa bilməyən Ermənistanı dəvət edib, Azərbaycanı və Türkiyəni kənarda qoyanda, sonda heç bir məsələdə, heç bir mənada eyni cəfədən çıxış etmək mümkün olmayacaq. Necə ki bu gün Türkiyə NATO-nun Macaristan və Avropa Birliyinin vahid oyununda məcburən halaypozanlıq etmək zorundadır. bu terör örgütlerinin bütün belgeleri, bilgileri bizde olduğuna göre ve bunun mağduru da biz olduğumuza göre lütfen NATO'nun teröre karşı hassasiyetlerini biliyorsak, NATO'nun bir güvenlik örgütü olduğunu biliyorsak, bir güvenlik örgütü olan NATO'ya böyle bir terör örgütünün alınmasını da biz evet diyemeyiz. Bunu İsveç için de aynı düşünüyorum. Aynı şekilde Finlandiya için düşünüyorum. Ve şu anda Avrupa Birliği üyesi ülkelerin birçoğu şu anda bu terör örgütlerinin bırakın kabullenmeyi kendi parlamentolarında bunlara konuşmalar yaptırtıyorlar. Kendi parlamentolarında bunlara yer veriyorlar imkanlar sağlıyorlar. Silah, mühimmat temini yapıyorlar. E bunları şimdi biz diyoruz, görüyoruz ve bütün bunları mağduru da biz olduğumuza göre kimse kusura bakmasın. Bu terör örgütlerinin bir güvenlik örgütü olan NATO'ya girmesine biz evet diyemeyiz. Türkiyənin Finlandiya və İsveçlə bağlı irəli sürdüyü şərt əslində kollektiv Qərb'in səmimiliyini dəyərləndirmək üçün çox yaxşı testdir. Bir halda ki, dünya yeni nizama doğru gedir. Həmin nizam ərəfəsində hər kəsin öz yerini dəqiqləşdirməyə haqqı var və qardaş Türkiyə də dolayısıyla bu sualı tamamilə yerində verir. Kollektiv Qərb'in nəzərində mən kiməm, nəyəm, harayam? Hərbi geosiyasi maraqlarına uyğun gələndə dost deyib, gəlməyəndə qıraqda saxladıqları müsəlman ölkəsimi? Bu suala aydın və səmimi cavab verilməsinin tam zamanıdır. Çünki əgər kollektiv Qərb Türkiyəni səmimi şəkildə öz arasında görmürsə, onun Rusiyaya qarşı mübarizəsində tərəf olmağa dəyər mi? Yox, əgər görürsə, ikili standartlara son qoyulmalı, Türkiyənin həm siyasi tələblərini yerinə yetirməli, həm də hərbi sahədə qoyulan haksız sanksiyalar götürülməlidir. Başa düşmək çətin deyil ki, bu dirənişdə Türkiyənin tərəf-muqabili təkçə Finlandiya və İsveç yox, ilk növbədə Amerika Birləşmiş Ştatları və Avropa Birliyidir. Skandinaviya ölkələrini alyansa buraxmamaq Ankaranın Vaşinqtona və Brüsselə asimetrik təzyiqi də sayıla bilər. Maraqlıdır ki, hazırda Türklər təkcə Vikinglərlə mübarizə aparmırlar. Türk dövlətləri təşkilatının digər üzvü olan Macaristan da Avropa Birliyinə Rusiyaya qarşı 6-cı sanksiya paketini bloklayır. Həmin paketə görə gələn ildən Rusiyadan neft və neft məhsullarının idxalı dayandırılmalıdır. Ölkənin baş naziri Viktor Orbán bunu Macaristan iqtisadiyatına nüvə zərbəsi adlandırır. Belə ki, ölkə neftin 60%-ni, qazın isə 85%-ni Rusiyadan alır. Litvanın xarici işlər naziri Gabrielius Landsbergis jurnalistlərə bildirib ki, Macaristan Avropa ittifaqını saxlayır. Amma bunun da səbəbi var. Brüssel pandemiyadan sonra Macaristan iqtisadiyatının bərpası üçün nəzərdə tutulan 8 milyard avroluq transhun ayrılmasını bloklamışdı. Fəqət indi Budapeştin öz iqtisadi maraqlarını güzəştə getməsini istəyir. Göründüyü kimi iki türk dövlətinin kollektiv qərbin iki vacib qurumunun iki vacib qərarını bloklaması səbəbsiz deyil. Onlar özgə oyununda alət olmaq istəmirlər. Qərb isə yeni dünya nizamını qurmazdan öncə müttəfiqlik meyarlarını sənmiş şəkildə möyənləşdirməli və dürüst tətbiq etməlidir. Türkiyədə, Macaristan da bu məsələdə ilk növbədə öz milli maraqlarından çıxış etməyə məcburdular. Bu da tamamilə normaldır. Ümumi mübarizə kimin səmaraqlarının tapdanması hesabına aparılmamalıdır. Belə bir maraqlı vəziyyət yaranır. Vaxtilə NATO həm Türkiyəni, həm də Macaristanı sırf özünün ki siyasi oyundakı maraqlarına görə üzvlüyə qəbul edib. Eyni məntiqlə Avropa Birliyi Macaristanı qəbul edib, Türkiyəni yox. Soyuq müharibənin qızğın vaxtlarında Türkiyəyə Amerikaya nüvə başlıqlı Jupiter raketlərini SSR-nin yaxınlığında yerləşdirmək üçün lazım idi. Amma Avropa Birliyinə üzvlüyə gələndə məlum oldu ki, Türkiyə sən demə Avropa dövləti deyilmiş. Avropa dövləti deyilsə, onda bəs Şimali Atlantika dövləti Heç deyil axı. Bax bu yerdə gəlib çox maraqlı bir məqama çatırıq. Bir halda ki, NATO artıq Şimali Atlantik Aliansı olmaqdan daha çox məkana bağlı olmayan universal anti-Rusiya blokudur. Yəni coğrafi yox, geosiyasi mübarizə prinsipi əsasında fəaliyyət göstərdiyini heç gizlətmir də. Onun formasını da mahiyyətinə uyğunlaşdıraraq elə rəsmi qlobal anti-Rusiya alyansına çevrilməsi mümkündürmü? Məsələn, Yaponiyə və ya Avstraliya kimi dövlətlər NATO-ya üzv qəbul edilə bilərlərmi? Buna mane olan ilk baxışda ancaq blokun adındakı coğrafi təyinatdır və salam. Amma Rusiyanı hər tərəfdən əhatəyə almaq üçün NATO formal ad əngəlini aşa bilər. Düşünürük ki, yaxın gələcəkdə hadisələrin Bu şəkildə inkişafı da istisna edilməməli idi. Finlandiyanı NATO-ya üzvlüyə yönəldən məntiq və təfəkkür eyni dərəcədə Yaponiya üçün də keçərlidir. Əgər Qərb in Rusiyayla mübarizəni məntiqi sonluğa çatdırmaq niyyəti ciddidirsə, bu addımı da atacaqlar. Nəticədə yaranan artıq tamamilə başqa bir dünya olacaq. Ümumiyyətlə dünya maraqlı dövrə qədəm qoyur. Bütün bunların nələrə çıxacağını görmək üçün isə Hadsələri izləmək, səbirli və möhkəm olmaq lazımdır. Möhkəm ol.